Salam dostlar, hamınızı xoş gördük. Bugünkü videomuzda mən parksinema.az saytından onlayn olaraq bileti nə cür almaq olar, onu göstərəcəm sizə. Deməli, parksinema.az saytına daxil oluruq. Scroll edirik aşağı. Mən bugün niyə kinokomediyasına baxmağı planlaşdırmışam. Filmi seçirik. Deməli, bu gün ayın 20-sidir və səhər saat 11:00-a. Səhərlər adətən biletlər ucuz olur və filmə gələn insanların sayı da az olur. Hansı kinoteatr sizə daha yaxındırsa, onu siyahıdan seçirsiniz və göstərilən saatın üstünə kursoru yaxınlaşdıranda artıq qiymət sizə göstərilir. Məsəl üçün, Metroparkda 13:10-da yaxınlaşdırsa, burada yazır uşaqlar üçün 5 manat 20 qəpik, ailə gələrsə adam başına yəqin ki 5 manat 20 qəpik və böyüklər üçün 6 manat 50 qəpik edir. Yəni, hansı saatın üstünə kursor gətirsəz, həmən saata uyğun olaraq qiymət ekranda çıxır. Saat 11:00 mənə uyğundur. 11:00-ün üstünə kursoru sıxdıqdan sonra belə bir pəncərə açılır. Bu pəncərədə standart olaraq siz 1, 2, 3 və 10 biletə qədər bir dəfəyə ala bilərsiniz. Bir bilet mənə lazımdır. Biri seçəndən sonra 20 mart 11:00 Zal Lalafo, Park Boulevard, standart irəli. Deməli, artıq bizə kinoteatr göstərirlər. Zalda hansı yerlər məşğuldur, hansı yerlər boşdur. 10-cu sıra 8-ci yer. Deməli, yeri seçdim. Mücazin, irəli. Kartın nömrəsi. Park Sinema, həmçinin Sinema Plus sizə bonus kartı təqdim edir. Əgər o bonus kartını alırsınızsa, onlayn və yaxud da kinoteatrın özündən bileti alanda, siz həmən o endirim kartını təqdim edirsiniz və hər dəfə bilet aldıqda sizə müəyyən orada kartınızın balansına güzəşlər qeydə alınır. Mən Park Sinemanın kartını almamışım deyənə bu formada davam edirəm. Ödəniş üsulu məndə Visa kartdır. Postlu bildiriş almaq istəyirəm. Bəli. Elektron poçtunuzu burada qeyd edirsiniz və mobil nömrəmi qeyd edirəm. Qaydalar və şərtlərlə tanış oldum. Qaydalar və şərtləri oxumuram, çünki əminəm ki, orada qorxulu bir şey yoxdur. İrəli düyməsini sıxıram. Lütfən 5 dəqiqə ərzində ödənişi həyata keçirin. Deməli, 5 dəqiqə bizə vaxt verir. Ad, soyad. Kartın nömrəsini daxil edirəm. Və kartın CVC nömrəsi. Ödəmək. Telefonuma SMS gəlməlidir. SMS-dəki kodu daxil edirəm. Bu xanaya təsdiq et. Və mənim e-mailıma bildiriş gəlir. E-mailıma bildiriş gəlir. Əsas bizə lazım olan biletin nömrəsidir. Həmən bu nömrə. Yəqin ki, bu nömrəni təqdim edib, kinoya daxil ola biləcəm. Təəssüf ki, SMS gəlmədi. Park Sinemadan fərqli olaraq Sinema Plus-da biletin nömrəsi barədə SMS bildiriş gəlirdi. Mən bilmirəm, bu nə ilə əlaqədərdir. Çünki mobil nömrəmi də burada qeyd etmişdim. Bugünlük bu qədər. Əgər video sizə faydalı oldusa, videonu like edib, kanala abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.